Hər axınız xeyir olsun dəyərli izləyicilər. Bu gün növbəti əsər təhlilimizdə bu gün əskərin nəğməsinə baxacağıq. Əskərin nəğməsi Aşıl Malal operettasının ikinci pərdəsindəndir. Bəstəkar Uzey Hacibəylidir. Partituradan köçürülmüş bir əsərdir. Forta piano partiyasını işləyəni və köçürən Səmədova Cinarə Oktay qızının nəğərə partiyasının müəllifi Məncəfəli Hüseyn Ədalətovlu. Allegro moderato tempində, yəni qısaca desək allegretto tempində Tukanle Grotesz Madrid orta tempdə, onların ortasında ise Allegretto tempi yerləşir. Yazılmış bir əsərdir, maş xarakterlidir. Dum da qdum dam dam da qdum dam dum da qdum dam. Yəni e, melodiyada çox tanış melodiyadır. Dararay ray, dararay ray, dararay ray ray ran. Başlığını mən sevirəm, qalanı kompüter ifası e, YouTube-da var. Axtarın, baxın, qulağasın. Gəlin əsərin təhlilinə keçək. Dədim ki, maş xarakterlidir dum da qadumdan birinci hissəsi belədir. Baxaq ölçüə. Ölçü nədir? 8d 4 xanə ölçüsüdür. Deməli bir xanədə 8lik notdan 4 dənə də demək istəyir. Biz bilirik ki, hətta 8, 16, 32, 64 bunlar yazıldıqda heç vaxt biz və sözünü istifadə etmirik. Yəni 8-ə yuxarı qısacəsi. Ona görə də burada 1, 2, 3, 4 deyə sayacağıq. Normalda biz bilərdik, bu sayardıq belə sadə qaydada. 1 və hə 2 və belə 2 və rahat sayardıq. Dum da qadumdan Ayıqda adi yallı ilə marshitmin xarakteri deyənə elə sayırdıq. Amma burada isə sayılış, sayılış qaydası fərqlidir. Burada 8 də 4-dür, yəni 8-lik notlardan 4 dənədə demək istəyir. Deməli 1, 2, 2-yə görəsiz 16-lıq notlardır da, yəni 1 bura, 2 bura, 3 adi 8-lik notun özü, 4 isə bu 8-lik notdur. 1 2 3 4. Yəni adi məşq ritmidir. Sadə sayılmasında vədə istifadə olunmur. Qeyd olunduğu kimi 8-ə 4-dür, demə 4-dən 8-ə və 4-ə qədər sayırıq. Qruplaşmaya baxsaqsa görərik ki, 1 2 başqadır, ayrılıb o birlərdən. Növbəti isə 1 2. Demə 1 2 1 2 deyə saya qruplaşdıra bilərik. Burda da eyni şəkildə qıraq çapalaqlandır. Drum, dadadum, dab. 1 2 3 4 İki deyirsiz, hələsinə bir ad verirsiniz ona atdıqlar. Amma istəsəsiz, iki deyəndə iki nəzərbə vura bilərsiz. 1 2 3 4 belə if olur. Dum da qadumdan, tramda qadumdan, sonra dum da qadumdan, dum dum tam. Dum dum tam dediğim yerdə sadə səkkizliklərdi hamısı. 1 2 Bu da 1, burada da 2 pauza düşür. Demək, dum dum məsələn bu bitişik olsaydı, bunu ilə Yəni 3 dənə 8lik də dum dum dam, bir dənə pauza. Bitişik niyə deyil? Çünki biz bayaq da baxdıq ki, qruplaşma necə qruplaşıb? 1 2 burdadır, növbəti 1 2 boyandadır. Burada da ona görə 1 2 burdadır, növbəti 1 2 boyandadır. 1 var ki, pauzadır. Ona görə qarışıq qruplaşma deyir ki, çaşdırmasın sayanlar da. Ona görə 1 2 burada aralanıb, 1 2. Dum dum dam pauza. 1 2 1 2. Belə. Sonra yenə də dum bura qədər dum dam sadə faşlaqlara fikir verin. 11-ci xanəyə gəldik. 11-ci xanəyə baxaq. 11-ci xanədə də Ramdaqa 1-ci səhininə qalıb. Elə belə ki 1 i 2, yəni 2 budur. 1 2. Növbəti isə 1 2. Bu da b i 2 deyə sayılacaq. Dumdaqa qadaqə 1 2 1 2 deyə ifa olunur. Kəsinti ehtiyacı yoxdur. Davam edəcəyik. Dumdaqa qadaqa Növbəti xanədə də görürsüz burada 1 2 yerində, yəni bax doq daqə bu yerində qalır 1 2. Növbəti 1 2 yerində bir neçə löy not verib. Çərəy not nəyə bərabərdir? 1 və ya bizzət deyək ki 8 olanda və işləmir. V-nin yerinə qalır 2. Çünki 8-lik notun özü də 1-ə və, və ya x-ə bərabərdir. Düzdür? Burda da bu 2-yə gəlir şürvəninə. 1 2, demə? Dum dadadır. 1 2 və birləşdiririk növbəti dumda, qadumdam bu zərbə ilə. Gəldik 15-ci xanə. 15-ci xanədə bayaqdan dumda, qadumdam eliyirdi. 15-ci xanədə isə dır da qadumdan. 1-ci not tırmoladır. Say eyni qalır. 1 2, yəni 2, 1 2. Ya sadə qalır, bildiyimiz ə, qaydadadır. 1 2 1 2 sayılır. Sadəcə 1-ci birə s yox tırmolə eləyir. Dır da qadumdam. Yəni tum daqa dumdam, yox, dır daqa dumdam. Və dır daqa, dır bax eli qayna birləşir. Dır daqa. Dır daqa yox, dır daqa dumdam. Bu zərbə bununla birləşir axırı. Sonra daqa daqa dır. Bəyəq buna baxdıq, düzdür? Bəyəq orada qeyd elədi ki, 1 2 bunun özüdür. Yəni bir hissə artıq hazırdır. Növbəti bu birisə, bir hissəni də bəyəq təhril elədik. 1 2 1 2. 1 2 daqa daqa Sonra 1 2 də tirmo ola. Tirmo ola. Növbətində isə e, eyni şeydir. Sadəcə burada tirmo ola deyil də. Yəni baxın, bunda tirmo ola idi. Baxın, baxın, burada tirmo ola idi. Düzdür? 1 2 deyilir, tirmo sayılır. Burada tirmo yox. Sadəcə sayırıq. Baxın, daqa daqa bi 1 2 bi 1 2. Bir də nə zərbə vurub qıra çapalaq. 1 2 deyilir. Yəni heç bir problem yoxdur. Növbətində isə burada hamsı səkkizli notlardır. Çünki görürük hamsı bir bayraqcığı var. 1 trimoladı, biri deyil. 1 trimoladı, biri deyil. Yəni bunlar bitişik də ola bilər də əslində. Yəni siz çaşdırmasın. Dırdam dırdam. 1 2 1 2. Də if onur. Dırdam dırdam. Dırdam dırdam. Təbii ki, tempo uyğun olaraq siz sürət dəşəcəksiniz. Baxaq sonra aşağı. Burada daqa daqa artıq bildik də, düzdür? Daqa daqa. DR 2. Daqa daqa. Bu da 16-lıq notlardır bəyəqdan dum da qaydı zərbələr. Baxın, baxın dum da daqa daqa qaydı. Düzdür? İndi daqadan qabağa verib dum daqanın bu dumu var ha. Bu dumu götürüb axıra verib. Elə bir ki daqa dum. Baxın, daha daha dum. Yəni daqa daqa yerindədir. Dada da. bu elə bir şey 2 deyirdik də bayaq. İndi bir də düşür. 1 2. Daqa daqa tuttam. Yəni belə e, ifo olur. Dududa yani bildiyimiz kimi bunu saydıq 1 2 1 buna düşür 2 16-da 2 isə bizim 8-lik not zərbəmizdir. Daqaq daqaq dududam belə ifa olunur. Ee, sonra isə bayaq necə idi? Dırdam dırdam idi. İndi isə bunun əksidir. Baxın. Yuxarıda bayaq baxdıq axı biz 8-lik notlar dedim bitişdirmək də olar. Baxın. Dırdam dırdam 1 2 1 2 deyirdik. Burda isə əksidir onun. 1 2 1 2 dumdardumdar bərlərdə idi tırmolalar indi ikilərdədir dumdardumdar bəğ belə idi dırdam dırdam indi dumdardumdar vəkilər aksentli zərbələrdi ha ona diqqət edin yəni vurğulu zərbələrdir bu cətin axırıncı xanəsinə baxaq daq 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 yani burada məhz ehtiyac yoxdur da təhlilə eyni şeydir 1 2 bunu necə sayırdıqsa bu da elə 1 2dir eyni sayılır sadəcə burada vurğu var vurğunu gözləyin bir var daq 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 keçsin heç bir ayılıq hiss eləməyin siz bir də var da -ga, da -ga, da -ga, da da. Bu birinci aksenti vurun ki, e, vurğunu göstərəndə. Da -ga, da -ga, da -ga, da da da. 29-cu xanəyə baxaq. Burada bir pauzaya düşür. Sonra i2, i2, sonra 1 2. 1 2 isə dum dumdur, -dum yallıx xarakterlidir. Ya dum dum, ya da dum dam deyil. Əşarələrinə baxın. Biz öyrəşmişdik ki, burada bir indi nə şey gözlə. Biz öyrəşmişdik burada bir bir dənə notu idi, səkkizli notu idi bizə vermişdi, bitişdirmişdi 16-lıq notlarla dum data da, dum dum kimi ifa eləmək düzdür. İndi bu dum dediyimiz biri vurmuruq, sadəcə sayırıq. 1 2 3 4. 1 Bir, görürsüz biri vurmadım. 1 2 3 4. Biri sadəcə sayırıq, 1 yoxdur. Dum daqa dum dum, daqa dum, da, dum, da. da dum, da, dum dum. Daqa görürsüz biri sadəcə birinciyə saxlayım və ya hələ say olaraq yazayım. Dum daqa dum dum, daqa dum dum. Daqa dum dum. Görürsüz artıq burada birlər vurulmur, birlər sadəcə sayılır. Bu da sadətdir, bildiyiniz kimi dum dum 1 2 dam isə çərək notdur özü 1 2 verir bizə 1 2 dum dum dam biz 1 2 səkkizlik notlar birə və yaxud vəyə ya, çərək isə və ya notlar isə birəyə bərabərdir. Burda notlar sadədir əslində səkkizlik notdur 1 2 1 2 deyə sayacıq bu xanəni. Xanədə belə çətin bir şey görünmür amma bizi çaşdıran baxın bu balaca deyək səkkizlik notlardır başlaq tipli qısa başlaq aktivli göstəriciləridir. Bunun üzərlə dişarə olarsa biz bilirik ki, qoşa əllə çalmağı bildirir və hər zaman yuxarı əldir, üst dəldir hər zaman. Görürsüz burada qıraq şapalaq zərbəsi var. Deməli üst dəlin qıraq şapalağıdır. Üst dəlin qıraq şapalağı burada da üst dəlin qıraq şapalağı olur avtomatik olaraq. Çünki dedim ancaq yuxarı əl olurlar da, onlar aşağı əl olmurlar. Çünki aşağı əldə zaten ifa var. Bir yerdə çalmaq istəyirsə yuxarıd olmalıdır. Burada da dum dam dum tam te dum tram ki eyni anda ayrı-ayrı vurmuruq ha. Üstündə işarə olmasaydı dadam vuracaqdı. Məsələn, dum dadam belə eləyəcək də faşlaq kimi atacaqdı. Nədir əlbuki burada dram atmırıq, orada da dam belə atacaqdı. Bir də faşlaq sonra zərbə. Amma üstündə işarələr var deyən hər biz eyni anda əlləri vuracağıq. Qıraq şapalağı, yuxarı əlində qıraq şapalağı, aşağı əlində qıraq şapalağı. Dum dam dum dam. Yəni belə vuracaq. Hamsa faşlaqla özlərində faşlaqla başlayır. Baxın. Dum dam, dum dam. Utam bir səsdir, sadəcə ikiləndən vurulur yuxarı əl və aşağı əlin qıraq şapalıqları ilə. Yenə də deyirəm üstündə işarə olmasaydı, işarə olmasaydı, dadam vurulacaqdı. Bu işarə olmasaydı, dum dadam, amma üstündə işarə var deyənə qoşa əllənlə çalınmalı bildirir. Daqa daqa yerində qaldı. Bir 2, bu da 1 2 dum daqa, yəni bildiyimiz bayaqdan təhlil etdiyimiz. Burada da baxın, bayaqki xədinə təkrarlanandır. Bir boşdur, 2 1 2 dum daqa dumdum dum yerinə daqa dumdu. Bunu da bayaq izah elədim sizə. Bu da tirmola ilə dırdaqa dumdan bayaq sizə izah elədim. Aha, axırıdır, deyilmi? Burdan götürək bir dənə. Baxın, dırdaqa dumdan, dırdaqa dumdan, durdaqa dumdan, dumdum da. Belə bitdi. Elə bil ki, şey bilirdik də bayaqdan dumdaqa dumdam eləmirdi. Birləri dedim axı sizə tirmola eləyirik. 1 2 1 2 1 2 eyni şey təkdir. 1 İki saz əl şahlanə baxın. Burada demə eyni şeydir. Dırdaqa 1 2 dum dam 1 2. Elə ifa eləyirik. Baxın, dırda qədumdandır, dırda qədumdandır, dırda qədumdandır dum dum dam. Dum dum dam da bayaq ifa elədik də, baxdıq da. 1 2 1 2 isə bu zərbədir, yəni. Dum dum dam 1 2 1 2. Yəni belə sayılır. Əsər maraqlı əsərdir, bildiyimiz əsərdir, tanıdığımız əsərdir. E, kompüter ifasına qulaq asın, məşqləri eləyin ə ifa eləməyə çalışın çox gözəl əsərlərimizdən biridir kitab bəldətmək istəyirsə əlaqə saxlayın. Mənimlə bu günlük bu qədər növbət dərslərə növbəti proseslərə növbəti videolarda inşallah görüşmək ümidi ilə özünüzdə muqayyat Allah həmətlə.